Vilayət Quliyevi ciddi adam kimi tanıyıram. Onun bu fikirlərinə çox təəccübləndim. Bunu unikal açıqlamasında keçmiş baş nazir Azərbaycan Xalq Partiyasının sədri Pənah Hüseyn deyib. Pənah Hüseyn bildirib ki, heç bir halda səfir Vilayət Quliyevin dediyinə bənzər fikir səsləndirməyib. Qeyd edək ki, bir qədər əvvəl Azərbaycanın Bosniya və Hersoqvinadakı səfiri AMEP-in keçmiş üzvü Vilayət Quliyev sosial şəbəkə hesabında partiyanın ilk təsis qurultayının tarixi ilə bağlı paylaşım etmişdi. O, Pənah Hüseynovun AMEP-in sədri Etibar Məmmədovla diyaloqunu yazmışdı. Etibar, bu hakimiyyət nə gözəl şeymiş. Sən o kresloda elə oturmuşuq ki, heç bir qüvvə bizi oradan qoparda bilməz, heç sıvar kaynanda kəsib ayıra bilməzlər. Etibar Məmmədov isə cavabında deyib, qorxma, sizi heç kim kreslodan dartıb qoparmayacaq, elə kreslo qarşılıq bayratacaqlar.